Qəbələ başladı, püşkün yekunu Qəbələdəymiş. Qəbələ maça başlayan tərəf oldu. Çox maraqlıdır. Elxan Abdullayev yeni gələndə komandaya oyun sistemində müəyyən dəyişikliklər etmişdi. Yəni dörtlü müdafiə ilə oynayırdılar, amma son iki maçda mən görürəm, ələxsus Qarabağ Qəbələ kimi rəqiblərə qarşı bəlkə də bu addım atıb. Üç mərkəz müdafiəsi ilə oynayır. Elvin Bədəlov, Van Çeşikov, Jairo Rodriguez və indi Ruslan Qurbanov eləcə də Cavid Hüseynov. O da ehtiyat oyunçular skamyasındadır. Ötən görüşdə meydana çıxdı, az da olsa oynadı Cavid Hüseynov. Buyurun, ne olabilsin ki, ikinci sırada başmaçı ona şans versin Rəşad Eyyubov. Asif Məmmədov topu irəli götürür, oyundan kənar vəziyyət yoxdur. Sol zada Azobic cərmə idacasında haqlı olur və geri ötürmə verdi Eyyubov. Qapı qarşısı ötürmə! Başta zərbə dəqiq alınır, çox gözəl bir kombinasiyaydı. Ruslar buna qaranquş zərbəsi də deyirlər bəzən. Zeyyub başla zərbə vurmuşdu Eyyubovun ötürməsindən sonra. Epizodun təkrarını izləyəcəyi ilk real gol vəziyyəti, ilk təhlükəli vəziyyət məhz Qəbələdən gəldi. Ümumiyyətlə, indi Neftçidə elə bir vəziyyətdir ki, sanki hamı silahlıdır. Yəni, hamı hər an nəyisə partlatmağa hazırdır, Neftçi qapısında növbəti qolları görməyə hazırdır. Yəni, təkcə Bədəlov yoxdur. Yox, mən tanıdığım Bədəlova görə demişdim. Bu gün Elvin Bədəlova artıq oynamağa başlayıb. Hələ ki, sərsiz oynayır. Zenit futbol məktəbinin yetirməsidir. Rusiyanın Zenit futbolu yetirməsi. Zenitin əvəzicilərində oynayır bir zamanlar, amma Asifdən əla ötürmə, oyundan kənar vəziyyət yoxdur. Asif Məmmədov qapçı qapanası qoldan xilas edir. Daha bir zərbə. Yenə Zinyov sol ayağı ilə zərbə vurdu bu epizodda. Fikir verirsənsə necə mərkəzdən çox rahat şəkildə Neftçinin cərmə idançasına daxil olur. Özü də maraqlıdır ki, 3 mərkəz müdafiəçisi ilə oynayır Neftçi. Yəni elə ona diqqət çəkmək istəyirəm ki, 3 mərkəz müdafiəçisi ilə oynayan komandanı mərkəzdən cərmə meydançasına pərən-pərən eləmişdilər. Rahat daxil olurlar. 6 futbolçu var Qəbələdən. Gün zərbəsi yerinə yetirilir. Zərbə meydançasına göndərilən top. Başla zərbə. Təkrar zərbə. Eyyubov! Qaçır! İkinci gol! Zinyov hesab açır. 12-ci dəqiqə Sergey Zinyov. Qəbələ istədiyi erkən qolu vurdu. Yenə də ilk zərbədə Bayloviç komandası qoldan xilas edir. Ancaq Sergey Zinyov fərqlənir. Bugün hücumda oynayan Estoniyalı futbolçu. Enur, bir qədər əvvəl də dedik ki, Bayloviç Santini ilə müqayisədə daha yaxşıdır. İlk zərbədən sonra belə o ustalığını göstərdi. Mənə gəlir ki, çox yaxşı reaksiya göstərdi, amma Zinyovu bomboş buraxmışdılar. Epizodun təkrarını biz yenidən izləyirik. Yoxdur oyundan kənar vəziyyət bu epizodda. Səhpəyov vermişdir, Jairo pozurdu oyundan kənar vəziyyəti. Zeynal Zeynalov yan xətta kimi. Zeynal Zeynalov vaxtilə futsal da, çimərli yığma komandalarımızda da oynamış Amo bir adam var idi, təbii ki, o deyil. Adla familiyyə idi, bu arada Zeynalovun hücumu. Qəbələ, Zeynalov az qala ikinci topu vuracaqdı, oyundan kənar vəziyyət yox idi. Baş məşqçi də təyin olunmuşdu bir ara. Hal-hazırda çimərli yığmamızın baş məşqçisidir həmin o Zeynal Zeynalov. Rəhman Acıyev. Solcantı topladı, onun cərmə idacasını ötürməsi Mirzad Tosna. Komandasını real qoldan xilas edir. 24-cü dəqiqədə Neftçi hesabı bərabərləşdirmək üçün əla bir imkan əldə edir. Venidub, o hücuma qoşulur. Rəşad Sadiqov. Sadiqov sağ canlı oynadı. Asif Məmmədov orada topu qəbul edir. Qapı qarşıda onu ötürməsi Rəşad Eyyubov. Top qapıdan aralı keçir. Geridən Jairo. Sağ canlıda Elton boşdur. Topu bu tərəfə çevirə bilsə, amma irəli doğru oynayır cərmə meydançasında. Fəhmi Murad Bəyli top elə ki, Fəhmindədir. Qazandırmışdı topu komandasına, amma məsələ təcrübəsizlik hesabına da topu rəqibə verdi. Camalov, Camalov da Səfiyov verir. Kastilyon zərbəsi və Bezatosu da mükəmməl qurtarış demək olar buna. Əla seviydi. Təsəvvür edirəm fasilədə Roman Qriqarçı qoz səhifə görə Camalova nələr deyəcək. Abi, gəl etiraf edək ki, Neftçi göstərici oynaya bilər, oynamaq olar. Rəşad Deyibov sol cinahdan hücuma qoşulur. Zərbə meydançasını ötürmə olacağımız sol ayıq ilə Baykoviç. Sadiqov, Zinyov və irəlidə kim var? Eyyubov, Lauzovic var və artıq Asim Məmmədov da cərmə meydançasına tərəf gəlir. Zinyov topladı. Zinyov çox düşündü. Zinyov nəhayət ki, bir qərar qəbul etməlidir. Cərmə meydançasına onun ötürməsi Ürfan Abbasov. Ara. Rəşad Eyyubov, Ricardinho köməyə gəlir. Ricardinho çox yaxşı sürəti var. İrəli ötürmə vermək olar. Ozobic oyundan kənar vəziyyət yoxdur. Zinyov da cərmə meydançasına artıq daxil olur. Filip Ozovic qarşısında Şikov var. Ozovic topu geriyə verdi. Ricardinho cərmə meydançasına yerə ötürmə. Amma zərbə. Asif Məmmədovun zərbəsi. Dəqiq alınmır və sonra müdafiəçi. Müdafiəçiləri zərbə vura bilmədi. Deyəsən Meynak idi. Topu meydandan çıxaran futbolçu. Penalti nöqtəsi istiqamətinə ötürmə olacaq. Havadan ötürmə. Elton Yaqublu topun qarşısını kəsdi. Qəbələnin hücumu yenə davam edir. Sol qınar. Eyyubov oyundan kənar vəziyyət yerə də yoxdur. Eyyubov cərmə meydançasına daxil olur. Eyyubov amma ya. Eyyubovun ustalıq səviyyəsi
belə anda dəqiq qərar qəbul etməyə imkan vermədi. Baxırıq epizodun təkrarına. Eyyubov. Yox. Düzgün qərar deyildi. Əlbəttə ki, oradan yaxın küncə topu göndərmək ümumiyyətlə mümkünsüz bir məsələ idi. Azal uzun fasilədən sonra ötən tur Ziriyə ilə oyunda bir xal qazana bildi. Bir-bir hesabına keçəcək. İlkanlaşdı oyun və bugün görək Qarabağ qarşı Azal necə oyunu maaş etdirəcək. Təbii ki, səviyyə fərqləri tam fərqlənir. Yəni 180 dərəcə arada fərq var. Bu arada Zeniyov digər ayağı ilə qapıya zərbə, sağ ayağı ilə topu qəbul edib. Solla zərbə vurur, amma top qapının üstünə keçir. Bu maçdan maraqlı, xoşuma gələn məqam odur ki, açıq futbol gedir, maraqlı oyun izləyirik. Ümumi komandadan gəlin etiraf eləyək, Rəşad sanki bir qədər geri qalır. Bu arada Əliyar Ağayev İlkisənin final fitini səsləndirdi. İlkisənin Qəbələyən aktivinə yazırıq. 6 Vəlki Şikov, 10 Cavid İmanverdiyev, 17 Rəhman Acıyev, 19 Fəhmin Muradbəli idi. Onun əvəzə 7 nömrəli futbolcu Araz Abdullayev meydana daxil oldu. Asif özü indi top istəyir. Ürfan topu qaytara bildi. Asif Məmmədova qapı qarşısına ötürmə olacaq ama Asifin ötürməsi sol ayağa gəl meydanca istiqamətinə ama Rəşad Eyyubov zərbə endirə bilmədi. Ricardinho topu meydanda saxlayır. Qarşısında 20 nömrəli futbolçu Elton var idi. Ozobiç bomboş idi və fikir verin nefsi müdafiəçiləri necə Ozobiçi bomboş buraxdılar. Sadəcə seyredildilər bu epizodda. Tamaşaçı kimi. Bir nəfəri canlı sərt var. Filip Ozobiç canlı sərtlədi. Nefçinin 6 futbolçusu zərbə meydançasında görürəm. Rəhman Aziyevin ötürməsi. Başla zərbə olacağımı. Araz Abdullayev. Araz Abdullayev. 49-cu dəqiqədə Nefçinin bərabərliyi topunu vurur. Meydana daxil olan kimi bərabərlik qolunu vurur. Arazın qolu. Və hesab bərabərləşir. Araz Abdullayev. Kapitan. Çox gözəl yerinə yetirdi zərbəni. Yəni bu topu geri qaytarmaq. Demək olar ki, göstərə-göstərə vurdu. Solcata, Ricardinho topu qəbul etdi. Rəşad Eyyubov yenidən Ricardinho. Yaxşı keçdi rəqib futbolçuna. Sürətlə irəli Ricardinho. Qapı qarşısına ötürmə olacaq. Onun ötürməsi. Zeniyonun qolu və hesab 2-1 olur. Sergey Zeniyonun dəqiqə. Qəbələ yenidən hesabı öz xeyrinə dəyişir. Və Ricardinho-nu qeyd etmək lazımdır təbii ki bu epizodda. Ricardinho əl oynadı, həqiqətən də sol cəhətdən çox yaxşı irəlilədi qapı qarşısına onun ötürməsi və Zeniyov topu qapıdan keçirir. Mənim maraqlıdır, Neftçidən müdafiədə yenə kim səhv elədi. Yox, Rəşad Sadiqovun əvəzinə meydana Cavid Hüseynov daxil olur. Bunu da söyləyək. Yox, Ozobiç qaldı meydanda. Ozobiç meydandadır. Bəli, Sergey Zeniyovun əvəzinə Ruslan Qurbanov, Rəşad Sadiqovun əvəzinə isə Cavid Hüseynov. Alqışlar. Kapitan sarğısında və Cavidə verdilər. 1 il 4 aydan sonra bu sarğını qoluna taxdı. Məhz bu stadionda. Sonuncu dəfə bir qədər əvvəl də qeyd etmişdik. Dinamo Tbilisi də UEFA Avropa Liqası oyununda bu stadionda meydana çıxmışdı. Ozobiç cərbə meydançasına daxil. Qayda pozuntusu da var. Ozobiç 3-1. Asif Məmmədov. Gözəl. Hücum və Ozobiç əli ilə tutub saxlamaq istəyir. Mən bu epizodda Əliyar Ağayevə də bravo demək istəyirəm. Məsələ burasındadır ki, Ozobiçi saxlamışlar. Qayda pozuntusu var idi. Oyunu saxlaya bilər. Sadəcə Ozobiç davam etdiyi üçün üstünlük işarəsi verdi və perspektivli hücumun qarşısını kəsmədi. Və bu perspektivli hücum sonda həqiqətən də perspektivli hücum oldu və qolla nəticələndi. Asif Məmmədov bu oyunun ən yaxşılarından biri idi o da. Asif Məmmədov. Cavid Hüseynov. Cavid Hüseynov ötürməsi. Yaxşı ötürmə verdi. Ondan kənar vəziyyət yoxdur və Ozobiç. Ozobiç qapıya zərbə top qapının üstünə keçir. Yaxşı düşünmüşdü. Yaxşı da fikirləşmişdi. Cavid Hüseynovun ötürməsini də qeyd etmək lazımdır. Bu epizodda yaxşı ötürmə verdi. Ozobiç də yaxşı düşündü. Amma zərbəsi istədiyi kimi alınmadı. Cavid Hüseynov ekranlarda gəldi. Yenidən top ona ötürülür. Cavid Hüseynov yaxşı oynadı. İki rəqibin atəsindən çıxmağı bacardı. Ötürməsi cərimə meydançasına Elvin Bədalov ötürməyin qarşısını kəsir. Vançi Şukov təhlükəli dolaşdı. Top yenidən Cavid'dədir. Cavid topu dizi ilə yaxşı saxlayır. Asif Məmmədov. Cavidlə oynamaq olar. Cavid. Solcunaqda Ricardinho var. Görmədilər solcunağı. Cavid zərbə mövqeyi axtar. Ona imkan vermədilər. Elvin Cəmalov indi zərbəsini vurur. Bajkovic. İkinci cəhdi topu tutdu. Rəhman Acıyev yaxşı keçdi. Rəhman cərbə meydançasına daxil olur. Onun qapıya zərbəsi. Top toru yandan silkələyir. 77-ci dəqiqə oyunda. Cəmalov və Rəşad Eyyubov
topa yelendi. Reşad Eyüboğ artık xeyli geriden oynuyor. Fikir verirsen sen değişikliklerden sonra. Yani sırf hücumcu kimi oynam. Ve Reşad Eyüboğ hediye! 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 Hediyeni kim eledi? Hediye! 4-1! Oy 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 oy. Valçeşikov. Makedonya yırmasının müdafiyeçisi. Budur. Budur Valçeşikov. Oh, oh, oh. 77. dakika. Roma 1997-ci il təvəllüdlü, 19 yaşı dekabr ayında tamam olacaq. 18 yaşı var hələ və indi Cavid İmamverdiyev görək qapıya zaldan zərbə. Yaxşı fikirləşmişdi. Yaxşı idi, yaxşı idi. Sanki Neftçidə hər kəs fərdi oynayır. Malik Şükürov, Varaz Abdullayev, Cavid İmamverdiyev. Yəni adlar baxımından hər şey aladı. Əslində o Neftçinin yaxşı günlərində bu Arazla Mahir bir-birini çox yaxşı anlayırdılar. Bu arada 5-ci gol. Yox. Asif Məhməd, üzr istəyirəm. Hücuma qoşdular Rahman Hüseyin. Rahman Hüseyin yeni daxil olmuş. Yeni gəlmişən artıq mövsümdə bir də gol vurur. Bu 18 yaşlı futbolçu. Melyak. Mərkəzə tərəf gəldi, Melyak qapıya zərbəsi, top qapının üstündən keçir. Təhlükəli bir zərbə alındı, amma dəqiq olmadı. Və Neftçinin fanatları, onları bu günlərdə başa düşmək çətin deyil zənnimcə. Hər halda çox məyusdular. Təbii. Bu arada maç bitdi, maç bitdi. Oyun başa çatır, 4-1 hesabı ilə Qəbələ Neftçini məğlub etdi. Ziyovun vurduğu 2 gol, Asif Məmmədovun vurduğu 1 gol. Və təbii ki, Rəşad Eyüboğun, Vançeşikovun hədiyəsindən sonra vurduğu gol.